Son zamanlar virtual aləm insanların real ünsiyyətində problemlər yaradır. Elə bu səbəbdən də bütün aspektlərin virtuallaşması bir sıra ana rahatlıqlara səbəb olur. Hər il bu mövzu ilə bağlı müxtəlif konfransların təşkil edilməsinə baxmayaraq, nəhayət ki, alimlər bu sahədə yeniliyə imza atmağı bacardılar. Bir sıra elm adamları tərəfindən kəşf olunan maraqlı qurğu Fransanın Grenoble şəhərində nümayiş etdirilib. Bu ixtira smartfon və planşetlər vasitəsilə kitab oxuyan insanlar üçün yenilik olacaq. Diqqət çəkən məqam isə odur ki, oxucular istədikləri hekayələri bu qurğu vasitəsilə çap edə biləcəklər. Beləliklə də həyatımızı öz əsarətinə alan texnologiya insanlara fərqli bir xidmət göstərəcək. Qurğunun ölkənin bir neçə bölgəsində quraşdırılması gözlənilir.